Almanya'da silahlı qüvvələrə məcburi çağırış bərpa oluna bilər. Bu barədə ölkənin müdafiə naziri Boris Pistorius Welt nəşrinə müsahibəsində bildirib. Onun sözlərinə görə ölkədə İsveç nümunəsi olan hərbi xidmətə çağırış sistemi tətbiq edilməlidir. Belə ki, İsveçdə 2017-ci ildən bütün oğlan və qızlar hərbi xidmətə cəlb olunurlar. Onlar hərbi komissiya tərəfindən xidmətə hazır olduqlarını müəyyən etmək üçün yoxlanılır. Ancaq kiçik bir hissəsi hərbi xidmətə çağırılır. Almanya'da hərbi xidmət indi tamamilə könüllüdür. Bundan əlavə 1949-cu il qanununa görə qadınlar hərbi xidmətdən azaddırlar.